Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Bakının bir çox ərzaq mağazalarında və marketlərində zavod çörəyinin qiyməti 0,2 manat artıb və bu məhsulun qiymətində növbəti artımla gözlənildiyi deyilir. Satıcılar bağlaşmanı unun qiymətinin artması ilə izah edirlər. Əvvəl 50 kilogramlıq un kisəsi 25 manat idi. Son günlər bu məhsulun qiyməti 6-9 manat artıb. Hələlik istehsalçılar çörəyi köhnə qiymətlə alınmış unla bişirirlər. Buna görə də qiymətlər hələ çox qalxmayıb. Amma yeni un partiyası alındıqdan sonra qiyməti xeyli artırmaq lazım gələcək. Marketlərdə həmçinin siqaretin qiyməti də 0,1 manat artıb. Qeyd edək ki, ötən ilin sentyabrın 16-sında Nazirlər Kabinetinin ərzaqlıq buğdanın idxal qiymətinin artmasının ölkə daxilində satılan un və un məmulatlarının qiymətinə mənfi təsirinin azalması ilə bağlı əlavə tədbirlər barədə qanunda dəyişiklik etməsinə və un istehsalçılarına subsidiya verilməsinin davam etdirilməsi ilə bağlı qərar verməsinə baxmayaraq, unun qiyməti bahalaşıb. Yanvarın 2-si saat 18:00 radələrində Dövlət Sərhəd Xidmətinin sərhəd qoşunlarının müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçusu Kiçik Çavuş Elxan Əvəzlinin öz xidməti silahından atəş açmaqla xidmət etdiyi sərhəd zastavasının hərbi qulluqçuları Baş Leytinant Yusif İsmailov, Kiçik Gizir Amil Cəlilzadəni və Kiçik Gizir Rafael İbrahimovu qəsdən öldürməsi faktına görə başlamış cinayət işi üzrə Hərbi Prokurorluğun İstintaq İdarəsində istintaq aparılır. Baş Prokurorluqdan verilən məlumata görə bugün Elxan Əvəzliyə Cinayət Məcəlləsinin 120.2.7-ci maddəsi ilə ittiham elan edilməklə Füzuli Hərbi Məhkəməsinin qərarı ilə barəsində həbs qət imkan tədbiri seçilib. Unun qiyməti 9-10 manat qalxıb. Bu, ciddi artımdır. Hökumət həmişə çörəyin, un məmulatlarının qiyməti qalxmasın deyə dövlət büdcəsindən dotasiya verib. Çörəyin və unun qiyməti aşağı səviyyədə saxlanılıb. Bunu Unikal Orqa açıqlamasında deputat Vahid Əhmədov deyib. Onun sözlərinə görə, unun qiymətini birdən-birə bu qədər artırmaq olmaz. Belə artım gözlənilən deyildi. Əgər belə artım varsa, hökumət unun qiymətini stabil saxlamaq üçün dövlət büdcəsindən dotasiya ayırmalıdır. Ehtiyat kifayət qədərdir. Biz insanların əmək haqqını, pensiyasını və müavinətini 20-40 manat artırmışıqsa, birdən-birə belə qiymət artımı problemlər yarada bilər. Bunun qarşısını almaq lazımdır, deyə o bildirib. Deputat əlavə edir ki, həm bayramdan əvvəl, həm də bayramdan sonra obyektiv qiymət artımı ilə yanaşı bəzi sahibkarlar subyektiv qiymət artımı deyirlər. Bunun da qarşısı alınmalıdır. 2022-ci il dövlət büdcəsinin müzakirəsi zamanı qiymət artımı ilə bağlı baş nazirə müraciət etdik. Bildirdik ki, qiymət məsələsi ilə ciddi məşğul olmaq lazımdır. Qeyd olunur ki, bununla bağlı müəyyən tədbirlər həyata keçirilir. İndi unun qiymətinin bu qədər artması qəbul edilən deyil. Ola bilər ki, əhalinin sosial vəziyyətində problemlər yaratsın. Təklif edirəm ki, unun qiymətinə dotasiya verilsin və əvvəlki qiymətində saxlanılsın. Vahid Əhmədov vurğuluyor ki, bayram qabağı bütün məhsullarda süni qiymət artımı var idi. Qiymət artımı ciddi problemdir. Xaricidən taxıl və digər məhsulları idxal edirik. Başa düşürəm ki, xaricdə də böyük ərzaq qıtlığı var. Taxılın və digər məhsulların qiyməti artıb. Çalışmaq lazımdır ki, öz ölkəndə istehsal edəsən və ya ehtiyatın olsun ki, bazarı müəyyən qədər tənzimləyə biləsən. Subyektiv qiymət artımlarına gəlincə isə hökumət bunun qarşısını almalı və tədbirlər görməlidir, deyə Vahid Əhmədov bildirib. Axstafa rayonunda qadın həyat yoldaşını qətlə yetirib, hadisə Dağ Kəsəmən kəndində qeydə alınıb. Kənd sakini 37 yaşlı Aynur Abdullayeva həyat yoldaşı Qazax rayon sakini, 38 yaşlı Elvin Abdullayevi öldürüb. Qadın əri yatarkən balta ilə onun boyun nahiyəsinə zərbə endirərək qətlə yetirib. Hadisəni törətməkdə şübhəli bilinən Aynur Abdullayeva Axstafa rayon polis şöbəsinə gedərək yoldaşı Elvin Abdullayevi öldürdüyünü etiraf edib. O, hadisəni həyat yoldaşı ilə aralarında ailə daxili münaqişə zəminində yaranan mübahisədən sonra törətdiyini bildirib. Qonşularından bildirdiyinə görə Elvin spirtli içki alüdəçisi olub. Faktla bağlı Axstafa rayon prokurorluğunda araşdırmalara başlanılıb. Daxili İşlər Nazirliyinin əməkdaşı
Eşqin Qasımov hadisə haqqında məlumat verib. Hadisə ilə əlaqədar olaraq həm Ağstafa rayon polis şöbəsinin əməkdaşları, həm rayon prokurorluğunun əməkdaşları hadisə yerinə gələrək müvafiq araşdırmalar həyata keçiriblər. Hazırda Ağstafa rayon prokurorluğunda cinayət işi başlanılıb və araşdırmalar davam edir deyə Qasımov bildirib. Qeyd edək ki, qətli yetirilən Elvin Abdullayevin atası Mübariz Abdullayev Dövlət Sığorta Agentliyinin Qazax filialının direktorudur. Cütlüyün iki qız övladları da var. Ermənilər Azərbaycandan kömək istəyiblər. Bu haqda müxtəlif Telegram kanallarında video görüntülər yayımlanıb. Sözgedən videoda bir qrup şəxsin hökumətdən narazılıq etdiyi görünür. Onlar sərhədə gedəcəklərini və Azərbaycan dövlətindən müharibədə ona qarşı döyüşdükləri üçün üzr istəyəcəklərini bildiriblər. Bəlkə Azərbaycan bizi nələrləsə təmin etdi deyə onlar qeyd ediblər. Kanal 13 olaraq həmin görüntüləri təqdim edirik. Nibamın boluruz, boluşuluk. Գնումենք Ադրբեջանի սահմանը հատենք։ Մենք ներողություն կխնդրենք, որ մենք կռվել ենք իրանց դեմ։ Ղալատ ենք արել։ İsrailin müdafiə qüvvələrinə məxsus helikopter qəzaya uğrayıb. Məlumata görə hadisə ölkənin şimalındakı Hayfa şəhərinin sahillərində qeydə alınıb. Qəza zamanı helikopterdə 3 ekipaj üzvü olub. Hadisə yerinə çoxlu sayda axtarış xilasetmə qrupu cəlb olunub. Xilasetmə işləri havadan, qurudan və dənizdən davam etdirilib. The Time of Israel bildirir ki, helikopterlərin həyət üzvlərindən biri tapılıb. Yaralı xəstəxanaya yerləşdirilib. Onun səhhəti barədə məlumat verilmir. Kan radiosu isə digər 2 həyət üzvünün həlak olduğu xəbərini verib. Helikopterin qəzaya uğraması səbəbləri barədə məlumat verilmir. Hadisə ilə bağlı tədqiqat davam edir. Ermənistan Silahlı Qüvvələrinin hərbi qulluqçusu Movses Tadevosyan güllələnərək öldürülüb. Hadisə dekabrın 31-də baş verib. Qeyd olunub ki, Vayozdzor rayonunun döyüş postunda xidmət edən hərbçi 2003-cü il təvəllüdlü Movses Tadevosyan başından güllə yarası alıb. Ermənistan Müdafiə Nazirliyinin məlumatına görə hərbçi xəstəxanaya aparılarkən yolda ölüb. Tadevosyanın xidmət yoldaşı hadisəni törətmədə şübhəli bilinərək saxlanılıb. Baş vermiş hadisənin səbəbləri araşdırılır. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə yanvarın 5-də Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, arabir tutulacağı, bəzi yerlərdə yağış yağacağı gözlənilir. Mülayim şimal-qərb küləyi gündüz cənub küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 4-6, gündüz 8-12 dərəcə isti, Bakıda gecə 4-6, gündüz 9-11 dərəcə isti təşkil edəcək. Atmosfer təzyiqi 758 mm civə sunulan 767 mm civə sütununa yüksələcək. Nisbi rütubət gecə 70-80, gündüz 60-65% olacaq. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz keçəcək. Lakin gecə bəzi yerlərdə yağıntı olacağı, qar yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə duman olacaq. Mülayim qərb küləyi əsəcək. Havanın temperaturu gecə 1 dərəcə şaxtadan 4 dərəcəyə dək isti, gündüz 8-13 dərəcə, dağlarda gecə 2-7 dərəcə şaxta, gündüz 3-8 dərəcə isti olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.